Yine neyse. Efik. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 20:30-da buraxılış efirdədir. Əvvəlcə xəbər başlıqlarına qısa nəzər salaq. Goranboy rayonunun Tapqaraqoyun kəndinin alçız yüksəkliklərində milli ordumuzun özbəyiz mövqelərindən erməni silahlı qüvvələri 15-20 dəqiqə ərzində avtomat və pulemyotlarından atəş açmışdı. Düşmən bütün hallarda cavab atəşi ilə susturulmuşdu, itki yoxdur. Xəbəri Müdafiə Nazirliyinin mətbuat xidməti yaydı. Yeminlə adı varsa Bu günlərim Goranboy Saf Köprü yolunun 18-ci kilometrliyində ölümlə nəticələnən ağır yol qəzası baş verir. Nəticədə VAZ 2107 10 DH586 ölən nişanlı avtomobil qarşı tərəfdən gələn VAZ 21099 markalı avtomobillə toqquşmuşdur. Nəticədə VAZ 2107 markalı avtomobilin sürücüsü xəsarət alaraq təcili olaraq Goranboy rayon mərkəz xəstəxanasına çatdırılmışdır. Xəstənin ağır kəllə-beyin travmasından travmatologiya şöbəsinə qəbul olunur, ilkin yardım göstərilib, hal-hazırda otağında mesajlara ilə mesajlaşır.